Son zamanlar ölkəmizdə narkotik maddələrin və istifadəçilərinin sayının geniş yayılması cəmiyyətdə rezonans doğurub. Ciddi siqnal yaradan zəhər yayıcıları ilə hüquq mühafizə orqanları da mübarizəyə başlayıblar. Demək olar ki, hər gün ağ ölümlə məşğul olanlar yaxalanır, dövriyədən külli miqdarda narkotik maddə çıxarılır. Bu cür cinayətlərdə artım tendensiyası müşahidə olunduğundan Baş Prokurorluq da vətəndaşlara müraciət edib. Prokurorluq orqanları tərəfindən digər hüquq mühafizə orqanları ilə əlaqəli şəkildə bu narahat edici tendensiyanın səbəblərinin araşdırılması, o cümlədən qarşısının alınması istiqamətində kompleks tədbirlər həyata keçirilir. Narkomanlığa və narkotik vasitələrin dövriyyəsinə qarşı mübarizə hər bir vətəndaş üçün prioritet məsələ olmalıdır. Respublika Baş Prokurorluğu vətəndaşlara müraciət edərək, narkotik vasitələrin qanunsuz dövriyyəsi, o cümlədən istehlakı halları ilə üzləşdikdə, bu barədə dərhal Baş Prokurorluğun 961 nömrəli çağrı mərkəzinə, o cümlədən Baş Prokurorluğun sosial şəbəkələrdəki səhifələrinə məlumat verilməsini xahiş edir. Həqiqətən də insan bədənində və mənəviyyatında sağalmaz yaralar açan narkomaniya dolayı yolla intihardır. Bu səbəbdən hər kəs gördüyü, bildiyi negatif hallara göz yummamalı, öz vətəndaş məsuliyyəti ilə bu bəlaya düçar olanların yenidən sağlam həyata qayıtmasını təmin edə bilər. Həyat yaşamağa dəyər. Sağlam həyatdan imtina etmə.